Bakıda dönerden zəhərlənən şagirdlərin sayı 24-ə çatıb. Bu barədə RTV-yə təbibdən məlumat verilib. Qeyd edilib ki, təbibin tabeliyində fəaliyyət göstərən Sabunçu Tibb Mərkəzinin nəzdindəki 5 saylı uşaq yoluxucu xəstəliklər xəstəxanasına ümumilikdə 24 müraciət daxil olub. Onların hər birinə zəruri tibbi xidmətlər göstərilib. 3-ü ailəsinin intizamnaməsi ilə olmaqla 8 uşaq ambulator müalicə üçün evə buraxılıb. Hazırda 16 nəfərin müalicəsi davam etdirilir. Vəziyyətləri stabildir deyə təbibdən bildirilib. Qeyd edək ki, oktyabrın 24-də müxtəlif vaxtlarda Binə qəsəbəsində uşaqların zəhərlənməsi səbəbiylə təbibin tabeliyindəki Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinə qəsəbədəki 88, 117, 121 və 149 nömrəli tam orta məktəblərdən, eləcə də müxtəlif yaşayış ünvanlarından çağırışlar daxil olub.